Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 15-i 2025-ci il. Buyurun baxın, bax belə ikinci qarna 10 gündür doğmuş dişi balalı bir ney satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 14-15 litr. Qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Mal sahibi qeyd elə ki, çox sakit bir maldır. Südü də çox yağlıdır. Kim almaq istəyirsə gəlsin, getsin yerində sağsın, yoxlasın, alsın. Ünvan Cəllabad rayonu. Buyurun baxın əziz qardaşlar. Kim də istəyir gəlsin, getsin yerində sağsın, yoxlasın, alsın əziz qardaşlar. Buyurun baxın. Super bir maldır. Almaq istəyənlər gedib yerində baxıb, sağıb, yoxlayıb ala bilər. Ünvan da Cəllabad rayonudur. Çox hündür bir maldır. Mal sahibi qeyd edir ki, telefonda balaca düşüb. Yəni mal caydaq maldır. Baxa bilərsiniz. 10 günlükdə yanında bir dənə dişi balası var. Kim almaq istəyirsə nömrə səhifədə var. TikTokda yuxarıdadır. YouTube'da aşağıda. Almaq istəyənlər əlaqə saxlaya bilər.